Aprelin 2-sində Quba sakinləri Novruzda cücərdilən səmənləri axar suya atıblar. Səməni atda adlandırılan mərasim Qudyal çayın Quba şəhəri ərazisindən keçən hissəsindəki körpüdə təşkil olunub. Ənənəvi hal alan bu mərasim hər il bayramdan 13 gün sonra keçirilir. Son illər isə Qudyal çayın üzərindəki körpüdə səməni atdı mərasiminə tək Qubalılar yox, ətraf rayonların sakinləri də qatılırlar. Mərasim iştirakçıları niyyət edərək bayram səmənlərini axar suya atır. Arzularının həyata keçməsi üçün dua edirlər. İnanca görə səmənini suya atan şəxsin arzusu növbəti Novruz bayramına kimi həyata keçir. Niyyəti həyata keçən şəxs növbəti bayramda yenidən mərasimə qatılır və burada olanlara şirniyyat paylayır. Xanım Nağıyeva, İlham Yusifli, Ümmət Məmmədov, Azərtac, Quba.